hörmətli cənab prezidentimiz, dövlət başçımız qazilərimizi hər zaman diqqətdə, qayğıda necə saxladığını biz bilirik və biz görürük. Həqiqətən də cənab prezidentimiz qazilərimizə, şəhid ailərimizə çox gözəl diqqət verir. Amma çox təəssüflər olsun ki, Cəlilabad rayon icra hakimiyyətində biz bu diqqəti görmürük, qayğını görmürük. Xahiş edirəm bütün dövlət qurumlarından bununla bağlı mənə köməklik olsun. Özüm xüsusi təyinatlı qüvvələrdə xidmət etmişəm. Cənab prezidentimiz tərəfindən medallarla tərtib olunmuşam. Və çox sağ olsun, yenə deyirəm, hər zaman bizi diqqətdə saxlayır. Və axırıncı dəfə Cəlilabad rayon icra hakimiyyəti Rafiq Cəllovun görüşündə oldum. Onunla bağlı yenə müraciət bildirdim ki, məni işlə təmin elə. Mənə qayıtıb dedi ki, sənə butulka daşımağı təklif edirəm ki, gedib butulka daşıyasan. Bir icra başçısı, bir vətən müharibəsi qazisinə bu sözü deməyə ixtiyarı yoxdur. Xahiş edirəm bütün dövlət qurumlarından, başda cənab prezidentimiz olmaqla bu məsələ ilə bağlı mənə köməklik göstərsin. 3-cü qrup müharibə əlili Nizat Sadıqovla əlaqədar Cəlilabad rayon icra hakimiyyətinin müharibə iştirakçıları və şəhid ailələri sektorunun müdürü Füzuli Cəfərovla əlaqə saxladıq. Füzuli Cəfərov bildirdi ki, 23 yanvar tarixində icra hakimiyyətinin inzibati binasında idarə və təşkilat rəhbərlərinin iştirakı ilə icra hakimiyyətinin başçısı tərəfindən Nizat Sadıqov qəbul edilmişdir. Qəbul zamanı Nizat Sadıqov iş üçün müraciət etmişdir. Bu zaman məşğulluq xidmətinin nümayəndəsi tərəfindən konserva sexində iş təklif edilmişdir. Nizat Sadıqov isə yaşadığı Uzuntəpə kəndində məktəblərin birində işlə təmin olunmasını istəmişdir. Bu zaman ona bildirilmişdir ki, həmin ərazidə məktəblərdə vakansiya olduğu təqdirdə işlə təmin oluna bilər və bu ərazidə şəhid ailələri iş növbəsində olduğu üçün onun məktəbdə işlə təmin edilməsi hələ ki mümkün deyildir.